İran uşaq ədəbiyyatının banisi sayılan Səməd İzzədoğlu Behrəngi 24 iyun 1939-cu ildə Təbrizdə anadan olmuşdur. Onun uşaq ədəbiyyatına aid kitablar yazan olsa belə, İran ədəbiyyatçıları qəbul edirlər ki, Səməd Behrəngi İranda uşaq ədəbiyyatının qurucusudur. Həmkarları ona Azərbaycan kəndlilərinin canlı dili, milli mədəniyyətin oyaq vicdanı, xalqa üst tutan, səyyar müəllim adlandırıblar. Bakıda ilk dəfə 1987-ci ildə Məhəbbət Nağılı adı ilə seçilmiş əsərləri kütləvi tirajla buraxılıb. İlk hekayələri Adət, Binam 1959-cu ildə dərc olunub. Bundan sonra Ulduz və Qarğalar, Çuğundur Satan Oğlan, Balaca Qarabalıq və s. hekayə və nağıllarını yazıb. Səməd bir müddət qəzetlərdə məqalələrlə çıxış edib. O zaman Təbrizdə nəşr olunan Mehdi Azadi və Adina qəzetində yazıb. Sonra məqalələrini kitab şəklində çap edib. Onun Balaca Qarabalıq əsəri 1968-ci ildə İtaliyanın Bologna şəhərində keçirilən uşaq kitabları müsabiqəsində qızıl medala layiq görülüb. Birinci yeri tutduğuna görə kitabları İtalyan, Fransız, İngiliz, Türk dillərində nəşr edilib. 1967-ci il avqustun 31-də Cənubi Azərbaycanın Xumaralı yaşayış məntəqəsi yaxınlığında Araz çayında məmmalı şəkildə boğulub. Fəaliyyətinə görə dəfələrlə təqiblərə məruz qalmağını əsas götürərək bir çox insanlar onun şah rejimi tərəfindən öldürüldüyünə inanırlar. Lakin bunu sübut edəcək bir dəlil indiyə qədər tapılmayıb. Təbrizin İmamiyyə qəbristanlığında dəfn edilib.